Ayxan Hacızadənin Xarici İşlər Nazirliyinin ümumilikdə açıqlamasına nəzər yetirdikdə görürük ki, Ermənistan hazırda son günlərdə 1991-ci il xəritələrini gündəmə gətirməyə çalışır. Amma bundan öncəki dəfələrdə biz Sovet dövrünün xəritələri üzərindən gediləcəyinə dair də müzakirələr eşitmişdik. Belə olan halda, əgər hər iki xəritəni gündəmə gətirsək, Azərbaycan üçün hər iki xəritənin müsbət və mənfi tərəfləri nələrdir? Düzdür, 1991-ci il xəritəsi üzərindən artıq danışdıq və həmin o 8 kənddən imtina etmək məcburiyyətində qalacaq. Bəs əks halda necə olacaq yəni vəziyyət? Ümumiyyətlə bir məsələ qeyd olmalıdır ki, Sovet dövründə biz bilirik ki, müxtəlif xəritələr var, yəni bəlli bir xəritə yoxdur. Bu da ondan irəli gəlir ki, Sovet dövründə əfsuslar olsun ki, məhz elə Sovetlərin rəhbərliyi ilə Ermənistan tərəfinə Azərbaycanla şərti sərhəd ərazilərinin şərti sərhəddə yerləşən müəyyən ərazilərin deməli Ermənistan tərəfinə verilməsinin biz şahidi olduq və bu baxımdan əslində xəritələr hər dəfə dəyişilirdi və hər iki dövlət Sovetlərin tərkibində olduğundan əslində sərhəd özü də bir növ şərti xarakter daşıyırdı, yəni real deyildi. Yəni bu baxımdan ilk növbədə dəqiqləşdirmək lazımdır ki, Sovet dönəminin hansı illərinə aid xəritə, çünki yenə deyirəm, tutaq ki, 89-un xəritəsi ilə sözsüz ki, 20-nin, 21-in xəritəsi arasında fərq olacaqdır və bu baxımdan mən düşünürəm ki, ilk növbədə hər iki tərəfin deməli mütəxəssislərinin, kartoqraflarının deməli iştirakı ilə daimi şəkildə görüşlər həyata keçirilməli və bu baxımdan masada olan xəritələrin hər biri süzgəçdən keçirilməlidir. Və Azərbaycan tərəfi də sözsüz ki, bu baxımdan öz maraqlarına uyğun, yəni reallığı əks etdirən Azərbaycan ərazi bütövlüyünü pozmayacaq və Azərbaycan milli maraqlarını tam şəkildə təmin edəcək xəritələr üzərində deməli işlənməsini, iş prosesinin davam etdirilməsini tərəfdar çıxacaqdır. Amma bunu daha dəqiq bilmək üçün sözsüz ki, masada hansı xəritələr var, neçəncinin xəritələri deməli təqdim olunacaqdır, onları ilk növbədə müəyyənləşdirmək lazımdır.